Yükünüz hər zaman daşına bilən olsun. 175 yük daşıma və evakuasiya xidməti. Türk kofesi artıq dünyada məşhurdur. Kofe dənələrinin üyüdülməsi, qovrulması ilə əldə edilən Türk kofesinə zövqə görə şəkər və süd də qatılır. Türk kofesi dəmlənmir, suda bişirilir. Bəli, bu kofenin özəlliyi məhz bundadır. Tarixi Həbəşistana gedib çıxan kofe 16-cı əsrdə Osmanlı sarayına daxil olur. Ondan bəri də Türk mədəniyyətinin bir parçasına çevrilir. Bəs Türk kofesi içməyin faydaları var mı? Əziz dostlar, videomuzun bu yerində sizdən bir xahişim olacaq. Mən videoların analitikasına baxanda görürəm ki, videoları izləyənlərin 80% abunə olmayan istifadəçilərdir. Əgər kanalımız, videolarımız sizə maraqlı gəlirsə, o zaman sizdən videonun altındakı abunə ol düyməsini basaraq bütün bildirişləri açmağınızı xahiş edirəm. Türk kofesinin faydaları bunlardır. Bağırsaq, döş, pankreas. Qalın bağırsaq uşaqlıq xərçənglərinə tutulmaq riskini azaldır. Xolesterol səviyyəsini aşağı salır. 40% ağrı kəsici effektə malikdir. İkinci tip diabet riskini azaldır. Parkinson xəstəliyinin əmələ gəlməsinə mani olur. Depresiyadan çıxarır. Enerji və gümrahlıq verir. Yaddaşı gücləndirir. Beynin sağlamlığını dəstəkləyir. Sirroz riskini 50% azaldır. Qalın bağırsaq riskini azaltmağı ilə bağlı araşdırma Harvard Tibb Məktəbində aparılıb. Araşdırmaçılara görə Türk kofesi qalın bağırsaq xərçəngi riskini 25%, bağırsaq xərçəngi riskini 45% aşağı salır. Başqa bir araşdırmanın nəticələrinə əsasən, təzyiqi stabilləşdirən Türk kofesi ikinci tip diabetin əmələ gəlməsinə mani olur. Müalicəvi Qidalar Ensiklopediyası kitabında yazılıb ki, hil qatılmış Türk kofesi həzmə kömək edir, Parkinson xəstəliyi riskini azaldır. Eyni zamanda Türk kofesinə qatılmış hilin bağırsaqlardakı qazın çıxarılmasında önəmli rol olduğu da vurğulanıb. Yeməkdən müəyyən müddət sonra içilən şəkərsiz Türk kofesi həzmi asanlaşdırır. Bu da mütəxəssis qənaətidir. Türk kofesi insanı ayıldır, zehni imkanlarını artırır. Bir araşdırmada məlum olub ki, gün ərzində 6 fincan Türk kofesi içən insanlar içməyənlərə nəzərən 6 dəfə çox zehni aktivliyi nümayiş etdirirlər. Türk kofesinin sinir sisteminə faydalı olduğu da dilə gətirilməkdədir. Bir çox şair və yazıçıların əsərlərini yazmamışdan öncə Türk kofesi içdikləri məlumdur. Türk kofesi içən uşaqların 3 saat, yetkin insanların isə 5-7 saat boyunca enerjili, aktiv olduğu da müşahidələr sırasındadır. Türk kofesini dəriyə qulluq vasitəsi kimi istifadə etmək olar. Seul Dövlət Universitetinin əməkdaşlarının gəldiyi qənaətə görə, Türk kofesi dəridəki qızarıqlığı, bir çox digər problemləri yox etməyə qadirdir. Türk kofesi ilə bağlı aparılan elmi araşdırmalar. Araşdırma sübut etdi ki, Türk kofesi içmək Parkinson xəstəliyi, depresiya, qaraciyər xərçəngi, ikinci tip diabet riskini azaldır. Araşdırmadan əldə edilən nəticələr göstərir ki, kofe qəbulu insanın əhval-ruhiyyəsini yüksəldir, kardiovaskulyar xəstəliklər və xərçəng riskini azaldır. Kofe demansiya və Alzheimer xəstəliyi riskini aşağı salır. Bu incələmə kofe ilə ürəyin koronar xəstəliyi arasındakı əlaqəni dəyərləndirib. Məlum olub ki, kofe içmək vərdişinə sahib insanlarda ürəyin koronar xəstəliyinə daha az rast gəlinir. Türk kofesi qəbulu endometrial uşaqlıq divarı xərçəngi riskini aşağı salır. Bütün bu araşdırmalar Türk kofesinin müxtəlif sağlamlıq problemlərinin həllinə kömək etdiyini göstərir. Bununla belə bilməlisiniz ki, kofe qida sayılır və hər qidanın hər orqanizmə təsiri individualdır. Öz orqanizminizi tanımağa çalışın, sonra kofe vərdişinizi ona uyğunlaşdırın. Türk kofesinin qida dəyəri haqqında da danışmaq istəyirəm. Bir fincan 40 milli Türk kofesinə nəzər salaq. Kalori 2 kilokalori. Protein 0,3 qram, karbohidrat 0,3 qram, yağ 0 qram, lif 0 qram, şəkər 0 qram,
kafein 30-100 mg. Bunlar sadə Türk kofesinin göstəriciləridir. Zövqə görə süt, şəkər, başqa dadlandırıcılar əlavə edilirsə, rəqəmlərin dəyişəcəyindən əmin olun. Türk kofesinin zərərləri və əks təsirləri. Türk kofesinin zərərləri ilə bağlı araşdırmalar aparılıb, bilinən hər hansı zərəri aşkarlanmayıb. Lakin mütəxəssislər onun da ölçülü, nizamlı qəbulunun tərəfdarıdırlar.